bütün qurumlara məlumat verirsəm, əlimdə başqasına sənəddə, mənə yox cavabı veriblər, biri işıqlandırmayayım, mən bir yola göstərim. Kanalımıza müraciət edən Sabirabad rayon Xəlfəli kənd sakini Rafiq Məmmədov bildirir ki, onun nəvəsi selebral iflicdən əziyyət çəkir. Ailə körpənin pensiyası ilə bağlı lazımi qurumlara müraciət etsə də heç bir cavab verilməyib. Şikayətçi onu da əlavə edir ki, bir övladı da 44 günlük vətən savaşında iştirak edib və hal-hazırda Kəlbəcərdə xidmətdədir. Körpənin nənəsi Şəlalə Məmmədova da problemlə bağlı ölkə başçısı İlham Əliyevə və 1-ci vitse-prezident Mehriban Əliyevaya məktub ünvanlayıb. Məktuba cavab verilib, ancaq heç bir tədbir görülməyib. Daha ətraflı onların öz dilindən eşitək. Mən Məmmədov Rafiq, Xəlbəlik ərazisində yaşayıram. Mən ondan ötürü prezidentimdən artıq dərəcədə xahiş edirəm, onun xanımı Mehriban xanımdan xahiş edirəm. Mən nəvəmə kömək istəyirəm. Bütün qurumlara məlumat verirsəm, əlimdə başqasına sənəddə, mənə yox cavabı veriblər. Biri işıqlandırmayayım, məni bir yola göstərirlər. Hal-hazır körpəmin, nəvəmin, mevludum mən sənədlərimi Bakıdan da alıb gətirib vermişəm. Rayon Sabirabad xəstəxanasına mənim ekip isimdən şəxsin pensiya haqqı hesabından bir xəbər yoxdur. Xahiş edirəm, artıq dərəcədə bu işə dəqiq baxılsın. Mən xahiş edirəm, yerli qurumlardan hamısından da məlumatlar bildirmişim. Ancaq mənim cavabıma cavab verilən olmayıb. Xahiş edirəm, cənab prezident bu işə son versin. Və mən gələcəyin əsgərini yetişdirirəm. Xahiş edirəm, bu işə dəqiq baxılsın. Uşağımın nəvəmi heç olmasa xəstəxanada müalicəsi davam olsun. Mənim imkanım yoxdur ona. Hal-hazır oğlumun biri 44 günlük vətən müharibəsində də iştirak edib əvvəl-axır. Hal-hazır bu dəqiqə Kəlbəcərdədir mənim oğlum. Xahiş edirəm bu işə dəqiq baxılsın. Sənədlər hamısı yerimdə məni gedən çıxır. Pulum yoxdur, ona görə mən qalmışam ortalıqda. Mən Məmmədova Şəlalə Cəlal qızı. Sabirabad rayonunun Xəlfəli ərazisində yaşayıram. Hal-hazırda nəvəm selebral iflicdir. Dəfələrlə prezidentimizə də, Mehriban xanıma da yazmışam, göndərmişəm. Cavab gəlib, heç bir kömək olmayıb. Bakıda da yatmışam, uşaq nevrologiyasında nə qədər imkanım var idi, kömək eləmişəm balama. İndi daha imkanım yoxdur. Heç kim, bari heç olmasa sosial yardım vermirlər buna. Bunun masajına, idmanına gedməlidir. Bu gələcəyin əsgəridir, bu tifildir. Uşaq selebral iflicindən əziyyət çəkir mənim balam. Yerli qurumlara nə qədər müraciət eləmişəm, hətta mənə bir dəfə müraciət elədim, icra hakiminə getdim. Dedim ki, uşağın özünü də apardım. Mənə orada bir qadın dedi ki, tanımıram onu kimdir orada. Dedi ki, bunu elə əvvəldən gərək iğnə vurardız, öldürərdiz. Bu canlıdır, bir qarışqanı yaratmaq olmuş. Bəs bunu mən necə öldürüm, mənim balamın balasıdır. Sizdən çox xahiş edirəm, çox xahiş edirəm. Adiyyatlı qurumlar yardım eləmədilər bizə. Mən indi hal-hazırda Mehriban xanıma, prezidentimiz İlham Əliyev cənablarına müraciət edirəm. Balamın kömək istəyirəm. Çox xahiş edirəm. Bax, bu uşağın 3 yaşı var. Bax, bu daha göz qabağındadır. Bax, bu uşaq. Baxın, çox xahiş edirəm. Burada baxılmadı bizim məktubuma, şikayətimə, kömək olunmadı. Ona görə də mən efir vasitəsilə cənab prezidentə müraciət edib kömək istəyirəm. İstəyirəm ki, mənə bax, bu balama gələcəyin əsgərinə kömək olsun. Mənə görə yox. Göydə Allaha görə, bir də bax, bunun əmsi hərbicidir, 44 gün müharibənin iştirakçısıdır. Çox xahiş edirəm, çox xahiş edirəm, cənab prezidentimiz, səsimə səs ver, mənim bax, bu selebral iflicdir, mənim balama yardım edin, baş uza dönün, qurbanız olun. İmkanım da yoxdur, indiyəcən eləmişəm, da imkanım yoxdur. Gücüm çatmır da eləməyə, böyük edicə, malicə böyük edir, bax, resiflər qalıb əlimdə, ala bilmirəm, bax, bunların illici, bax, ekip risk etmişəm nevrologiyadan. Fevral ayından mən ora sənət vermişəm, mənim cavab gəlmiş. Heç olmasa bu pensiya alsın ki, müalicəsini elətdirim bunu. Mən başqa heç nə istəmirəm. Bax, atası da heç yanda işləmir. Orada-burada gedir, günü 5 manata, 10 manata fəhlətini gelir. Pampresini ödəyə bilmirəm. Mən bunun dərmanını necə eləyim? Özümdəki xəstə adamım. Gücüm çatmır, baş uza dönüm. Cənab prezident, sizə müraciət edirəm. Xahiş edirəm, Mehriban xanım. Çox xahiş edirəm. Allaha xatir məni bu balama kömək edir. Dəfələrlə mən icra hakimiyyətinə getmişəm. Başçımızdan kömək istəməyə. Getmişəm, məni heç
icra hakiminin qəbuluna qoymayıblar. Bəlkə də öz başçımız bizim vəziyyətimizi görsə, bilsə, mənə yardım eləyər. Amma məni icra hakiminin qəbuluna bıraxmayıblar. Aşağıdakılar, Həsən müəllimin qəbuluna getmişəm iki dəfə. O da məni yönləndirib, get həkimə, həkim də neyəcək, deyir ki, mən sənin cibiyo pul qoymalı deyirəm ki. Adi elə belə göndəriş verib göndəriblər məni Bakıya. Bakıdan gətdiyim dava dərmandakı ala bilməmişəm, resept qalıb əlimdə. İstəyirəm ki, əmsi kimi o da geçsin, vətən keşiyində dursun. Serebral iflicdə. Həkim deyir ki, əlacı var, güclü malicə. Güclü malicə, masaj, idman. İmkanım yoxdur. 3 yaşadan eləmişəm, daha imkanım çatmır. Cənab prezident, qurban olum sizə. Xahiş eləyirəm, bir nənə kimi, bir ana kimi, bir Azərbaycan qadını kimi, bir hərbiçi anası kimi. Sizə müraciət edib kömək istəyirəm. Mənim balamın dadına çatın, Allah xatirinə.